Mart ayının 24-ü Ramazan ayının 14-cü günüdür. Martın 24-ündə imsak vaxtı saat 05:11, iftar vaxtı isə saat 19:11-dədir. Ramazan ayının 14-cü gününün imsak duası belədir. İlahi, bugün səhvlərimə görə mənə qəzəblənmə. Bugün xətalarıma göz yum. Məni bəla və afətlərə hədəf etmə. İzzətinə ant verirəm. Ey müsəlmanlara izzət verən Allah! İftar duası isə belədir. İlahi, sənin üçün oruc tutdum. Verdiyin ruzi ilə iftarımı açıram və sənə təvəkkül edirəm. Orucumu qəbul et. Həqiqətən sən duaları eşidən və hər şeyi bilənsən. Ey geniş bağışlama sahibi, mənim günahlarımı bağışla. Allah orucunuzu qəbul etsin.